Qarabağda şəhidlərimiz də çoxdur, biləsiniz, az deyil. Bir dənə şəhid gətiriblər, az deyil. Sadəcə indi o erməniləri əsir tutduğunu, vurduğunu yayımlayırlar ki, cəmaat o şəhidlər üçün dalı gələndə, cəmaat desin, bax, biz də eləmişik, biz də eləmişik. Başa düşürsün? Baxın, əzizən vətənlərim. Dünən onun müzakirəsi gedibdir. Dünən onun müzakirəsi gedib. Mərmini 5 metr aralatırlar. Baxın, yadınızdadır, türklər əvvəl bayraqları türklər idarə edirdi. Deşiyə soxurdular mərmini. Yadınızdadır, tankın lükundan soxurdular. Birin daşın deşiyinə soxurdular. İndi baxırsınız ki, mərmini boş maşınlar dayanır, maşına birinin topun üstünə atırlar. Boş maşın, heç bir adam yoxdur. Ora atırlar. Və sən yaxşı, bu maşınlar boş dayanıbsa kolon, ya bunlar çörək yiyir, ya çörək yiyirlər. Ya da harcısa düzülüb, komandir düzüb bir təlimat verir. Sən niyə o təlimat verən yerə bayraqlarla, sən niyə o düzülüşə, o topluma atmırsan, sən boş yerə topun üstünə atırsan, ha? Bir nəfər orada adam var idi, ora o tərəf atsan, ha?